Əziz şagirdlər və əlbəttə ki, valideynlər. Artıq dərslər bitdi və indi dincəlmək vaxtıdır. Və dərs evinin sizə bununla bağlı çox maraqlı təklifi var. Dərs evi əsil yay proqramını başlayır. Və 2 həftə ərzində sizi çox maraqlı proqramlar, tədbirlər gözləyir. Nələrdir onlar? Bunlar. 1. Siz sizə maraqlı olan müxtəlif müəssisələri dolanacaq, gəzəcək və super bir proqrama qoşulmuş olacaqsınız. Eyni zamanda sevdiyiniz fənlərlə bağlı yeni şeylər öyrənəcəksiniz. Həmçinin ingilis dilinizi mükəmməlləşdirmək üçün fürsətiniz olacaq və müxtəlif komanda oyunları da bu 2 həftə boyunca sizin başınızı yaxşı işlərə qatacaq. Onu da qeyd edək ki, yerlər məhduddur. Odur ki, yubanmayan, zəng vurun, SMS yazın, mail yazın, bir sözlə qeydiyyatdan keçin. Əsil yay proqramı dərs evində başlayır.